Bugün ilk ders günüdür. Qeyd edeyim ki, 158.608 şagird bugün birinci sinifə qədəm qoyub. Üst tutduğumuz Eldar Quliyev adına 145 saylı orta məktəbdə valideynlərlə şagirdlərin sevinç və həyəcanı bir-birinə qarışmışdı. Anasının ətəyindən bərk-bərk tutaraq ağlayan birincilər, qəhərlənərək sevinç gözyaşlarını gizlətməyə çalışan valideynlər, bütün bunlar ilk dərs günündə gördüklərimizdir. Birinci Qarabağ döyüşçüsü şəhid Eldar Quliyevin adını daşıyan bu məktəbdə yeni dərs ilinə xüsusi hazırlıq görülmüşdü. Azərbaycan dövlət himni ilə başlayan tədbirin bədii hissəsi şagirdlərin ifa etdikləri xüsusi rəqslər, şeirlər, mahnıları ilə də davam etdirildi. Yeni dərsində çağırışı isə tədbirə xüsusi rəng qatdı. Neçə ildir artıq siz birinci sinifləri qəbul edib yola salırsınız? Artıq 39 il mənim pedaqoji stajım var. 7-ci buraxılışımdır. Yəni həmişəki kimi həyəcan. Yəni bu qədər yaşım olmağına baxmayaraq həyəcan ilk gün çox həyəcanlı olur və çox çətin bir gündür. Bu il uşaqların məktəbə gül çələnglərlə gəlməsinə də icazə verilib. Odur ki, balaca əllərində gül çələngini daşıyan kim, ağır məktəbli çantasını çiynində güclə saxlayan kim. Valideynlər isə bu il övladlarını yalnız uzaqdan, məktəb hasarından izləməklə kifayətlənməli oldular. Bununla belə, pandemiya səbəbinə məktəb qapısından içəri daxil ola bilməsələr də təəssüflənmədiklərini dilə gətirdilər. Nə keçirirsiniz? Həyəcan var. Uşaqdan narahatıq, görə ağladı, ağlamadı. Xoş təsərrüfat var. Belə içəri buraxmadılar, nə hissi yaşayırsınız? Yəni? İndi həyəcan hiss eləyirik, görüyordu uşaq neynədi, ağladı, neynədi. Amma xoşdur, gözəl məktəbimizdir. Özüm bitirdiyim məktəbə qoymuşam. Gözəl müəlliməmiz var. Hər şey üçün ona təşəkkür eləyirik. Anası oradan çıxmışdır, baxır, gözləyir. Belə o atasıdır, mən bir nənəyəm, bu da bir nənədir, bu bacısıdır. Mən iki nənə gəlmişsiniz, yola salır uşağımızı. İnşallah, bu da gələn gələcək inşallah. İnşallah. Təki illəri yaxşı gəlsin, bu pandemiya qutarsın, daimi oxusunlar, dərsləri yaxşı olsun, gələcəyə yaxşı bir evlad olsun, atan, anan fəxri olsun. Sevincimizin həddi hüdudu yoxdur valideynlərimizin hamısının. Yəni, çox yaxşı. İçəri sizi buraxmırlar. Xeyr, buraxmırlar. Biz özümüzdə qalmışıq belə ki, içəri bizi buraxmırlar, uşağımızı görmürük. Nə bilim, yəqin ki, belə məsləhət imiş. Birinci sinifə yola salmışam, çox xoşbəxtəyəm. Gün o gün olsun ki, məktəbi qutarsın, instituta girsin. Nə deyim? Pandemiya şəraiti, sizi belə üzülür ki, içəri də buraxmadılar. Əlbəttə ki, üzülür. İstəyərdik biz də keçək, uşaqla şəkil çəkdirək, video çəkdirək, uşaqla ünsiyyətdə olaq. Keçər, inşallah yaxşı olar. Yaxşı deyək, yaxşı olsun. Keçən onlayn olmuşdu, istəyərsiniz ki? Yox, istəmərəm, yox, istəmərəm. Heç istəmərəm onlayn olsun. Bu tədris stili bir başqa özəlliyinə görə də fərqlənir. Artıq övladlarımız qalib ölkənin vətəndaşı kimi təhsil alacaq, qürurlu gənclər kimi yetişəcəklər. Şagirdlərimiz torpaqlarımızın işğal deyil, zəfər tarixini yaddaşlarda saxlayacaqlar. Elə məktəblərdə ilk dərslərdə məhz Qarabağ Azərbaycandır mövzusuna həsr olunub. Bugün bizim ilk dərsimiz Qarabağ Azərbaycandır mövzusundadır. Ki, bilirsiniz ki, biz keçən il 8 noyabrda qələbə çaldıq, uşağını da aldıq. Əlbəttə o zəfərdir, o sevincdir, mən həmişə öz uşaqlarıma vətənpərvi mövzusunda, milli qəhrəmanlarımız haqqında, vətənimizin azadlığı, bütövlüyü haqqında həmişə mən, bu mənim belə ağrılı yerimdir, mənmiş onlarla bu barədə həmişə söhbət edirim. Uşaqlar, bu ilki birinci tədris ilinin birinci dərsi Qarabağ Azərbaycandır mövzusundadır. Qarabağ Azərbaycanın bölünmək bir hissəsidir.
İlk ders olmasına baxmayaraq birincilər arasında israrla şeir demək istəyənlər də az deyildi. El bilir ki, sən mənimsən, yurdun yuvan məskənimsən. Anam doğma vətənimsən. Ayrılarım Könülcandan, Azərbaycan, Azərbaycan. Живёт у нас квартире раз, два, три, четыре, пять. Всех могу пересчитать. Мама, папа, брат, сестрёнка. Кошка, мурка, два котёнка. Мой сверчок, щегол и я. Вот и вся моя семья. Məktəbin direktoru bizimlə söhbətdə bildirdi ki, bu il tədris 44 günlük müharibədə qazandığımız qələbəmizə həsr ediləcək. Bugün 22 sentyabr 2021-2022-ci tədris ilimizin ilk günüdür. Məktəbimizin birinci sinifinə 298 şagird qəbul olunub. Onlardan 27 nəfəri Azərbaycan bölməsində təhsil alacaqlar. Təhsil nazimimizin müvafiq əmrinə əsasən ilk tədris günləri Qarabağ Azərbaycandır mövzusuna həsr olunacaq. Cənab Prezident İlham Əliyevin əmri əsasində siz bilirsiniz ki, bu il zəfər ili elan edilmişdi. Elan edildiyi gündən məktəbimizdə bu mövzu ətrafında silsilə tədbirlər təşkil olunmuşdu. Bildiyiniz kimi, məktəbimizdə Eldar Quliyev, 1-ci Qarabağ müharibəsinin şəhidi olan Eldar Quliyevin adını fərəhlə daşıyır. Məktəbimizdə bir çox tədbirlər təşkil olunub. Elə bu gündə xüsusi olaraq müəllimlərimiz hazırlaşıblar. Qarabağ Azərbaycandır mövzusunda yaxşı təqdimatlar hazırlayıblar. İnşallah ki, ilk tədris günümüzdə uğurlu olacaqdır. Uzun müddətdir ki, biz şagirdlərimizi ənənəvi tədrisdə görmürdük. Çox sağ olsunlar ki, rəhbərlik bizə bu şəraiti yaradıblar. Nəhayət ki, canlı olaraq bütün sinif otaqda yerləşəcəklər. Artıq part arxasında cüt-cüt yerləşəcəklər. Bu bizlər üçün çox vacibdir, uşaqların ünsiyyəti üçün. Əlbəttə ki, pandemiya şəraitində məktəbə qəbul da xüsusi karantin rejiminə uyğun təşkil olunur. Şagirdlər daxil olarkən onların hərarəti, onları əlləri də xüsusi maye ilə təmizlənilir. Budur, məktəbdə ilk zəng çalınır. Bu zəng sərbəst həyata addımlayan balacaları işığa aparan marifçilik yolunda ilk əks sədalardır.